Həyatının hansı dönəmindəsən? Yaşadıqların sənin indiki zamanında, indiki həyatına hansı şəkildə təsir göstərir? Və ən əsası, keçirdiyin hissləri, zihnindəki düşüncələri daşıya bilirsənmi? Nəyə, nə qədər ehtiyacın var? Burada işin içinə yaxşı hiss eləməklə yaxşılaşmaq gəlir. Yaxşı hiss eləmək daha çox əhvalla bağlıdır. Yaxşılaşmaq isə iç dünyamızı ifadə eləyir. Biz həqiqətən yaxşılaşdığımızda təbii olaraq yaxşı hiss eləyirik. Amma şəfalanmamışda yaxşı hiss eləməyimiz mümkündür. Məsələn, bir komediyaya baxıb həqiqətən yaxşı hiss eləyə bilərsən, amma o komediyaya baxmağı dayandırdığında özün özündən qaldığında necə hiss eləyirsən? Özün özünlə olan münasibətə baxıb, həqiqətən yaxşılaşmış olduğunu, yoxsa sadəcə o an üçün yaxşı hiss elədiyini aydın görə bilərsən. İnsanlar terapiyaya məhz yaxşılaşmaq üçün gedirlər. Nəticədə yaxşı hiss eləmək əvəzinə uzun bir müddət çox ağır hisslər keçirdə bilirlər. Terapiya günlük həyatda qaçdığın, hətta deyərdim, bəlkə illər ərzində qaçdığın o hisslərlə, o vəziyyətlərlə üzləşmə yeri deməkdir. Və əlbəttə ki, sənin pis hiss eləməyin çox normaldır. Onsuz da bu hisslər sənləndir, səndədir və onsuz da sən bunları keçirdirsən. Onları bastırmaq təbii ki də daha çox ağrı və əzaba səbəb olarkən, terapiyada bu mövzularla işləmək həmin əzabın zamanla azalmasına, hətta yox olmasına gətirib çıxardır. Yəni, şəfalanmağa. Terapiyada işləyərkən hər nə qədər ağır olsa da, xüsusən ilk vaxtlarda və hər nə qədər çətin prosesdən keçsən də, bərabərində pis hiss eləsən də, orada yaşadığın fərqindəliklər, orada gördüklərinlə pis hisslərlə bərabər bir rahatlaşmaq hissi də olur. Bir prosesdən keçdiyi, həmin prosesdə birinin sənə kömək eləməyi, yanında olmağı, görmədiyin yerlərə aydınlıq gətirməyi, bunlar o qədər dəyərli və qiymətli şeylərdir ki, terapiya yaxşılaşmaqda çox önəmli rol oynayır. Terapiyaya yaxşı hiss eləmək üçün deyil, yaxşılaşmaq üçün get. Dərzi öz söküyün tikə bilməz adında deyimimiz var bizim. Bunu psixologiyamıza aid eləmiş olarsaq, insanı insan sağaldar. Bəli, biz öz üzərimizdə işləyə bilərik, çox önəmli yollar gətiriyə bilərik. Amma bu yollar hər nə qədər fərqindəlikli, hər nə qədər önəmli yerlərə, nüanslara sahib olsalar və bizim həyatımızı nə qədər yüngülləşdirsələr də, bir yerlərdə yaxşılaşmaq üçün terapiya mütləqdir. Həyatın elə bir dövründə ola bilərsən ki, birinin qarşısına keçib öz həyatın barədə, öz daxili dünyanın barədə danışmaq hələ ki hazır deyilsən. Belə olan halda terapiyaya başlamağın məsləhət deyil. Amma artıq hiss edirsənsə ki, zamanıdır və elə bir yerə gəlmişsən ki, burdan sonra tək gedə bilmirsən, tək getmək istəmirsən və yaxud da bəzi yerlər var ki, hər nə qədər sorğulasan da, kitablardan, videolardan kömək alsan da, aça bilmirsən, həmin yerlərdə mütəxəssis köməyinə ehtiyacın var. Ona görə həyat yolunu yaxşılaşdırmaq üçün psixoloji seanslar mütləqdirmi? Birbaşa sənin aslıdır. Həyatın hansı dönəmindəsən, nəyə ehtiyacın var? Ümumiyyətlə götürəndə isə psixoloq olaraq təcrübəmdə belə bir şeyləri görürəm. Öz üzərində işləyən insanlar ən çox əziyyət çəkən insanlardır. Ən çox çırpınan insanlar, ən çox boğulan insanlardır. Və o çırpınışlar suyun üzündə qalmağa bir şəkildə kömək eləyir, amma suyun üzündə qalmaq o çırpınışlarla bir yerdən sonra o qədər çətin hala gəlir ki, bax, həmin o tükəndiyin anda başqa birinin sənin əlindən tutmağına və səni sudan çəkib çıxarmağına və ya sənlə bərabər suda qalmağına ehtiyac duyursan. Burada psixoloji seanslara münasibət də çox önəmli yerdədir. Psixoloji seanslara münasibəti necədir? Sənin üçün hansı yerdədir? Biz ruh, bədən və zihindən ibarətdir. Və təbii ki, bunlar bir-birindən ayrı deyillər. Necə ki, bədənimizin qeydinə idmanla qalırıq, ruh və zihnimizin qeydinə də psixoloji seanslarla qala bilərik. İdman bədən üçün nəyi ifadə eləyirsə, psixoloji seanslar terapiyada zihin və ruh üçün onu ifadə eləyir. Digər qrup insanlar üçün də psixoloji seanslar məcburiyyətdir. Burada bəli və xeyr cavabları yoxdur. Burada sənin cavabın var və bu cavab istənilən halda doğrudur. Gözəl həyatlar.